İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İstehlak Bazarını Nəzarət Dövlət Xidmətinin Haqsız Rəqabət və Reklam Qanunvericiliyinə Nəzarət Şöbəsinin baş məsləhətçisi Cavid Süleymanlı Trendyl Online alış-veriş platformasının haqsız rəqabətə yol açdığını deyib. Süleymanlı Azərbaycanın Trendyola qarşı tədbirlər görə biləcəyini açıqlayıb. Qurumun bu mövqeyi sosial şəbəkələrdə müzakirələrə, istehlakçıların narahatlığına səbəb oldu. Maraq oldu nisbətən ucuz qiymətləri ilə seçilən onlayn alış-veriş platformasının qadağan edilməsinin hüquqi əsasları varmı? Bu platformanı Azərbaycanda nəvəz edə bilər? Bununla bağlı Okhaza danışan Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov xatırladıb ki, qanunvericilik aylıq rüsumsuz sifariş məbləğini müəyyənləştirir və heç bir halda vətəndaşın haradan məhsul sifariş etməsi qadağan edilmir. Hazırda rüsumsuz elektron sifariş üçün aylıq limit 300 dollardır. Bu isə deməy idi ki, həmin limit çərçivəsində vətəndaş qanunla qadağan olunmayan satış şirkətlərindən, o cümlədən Trendyoldan mal sifariş edə bilər. Axsız rəqabətə gəldikdə isə deputatın fikrincə rəqabəti qadağalarla müdafiə etmək rasionall yanaşma deyil, qadağalar heç bir halda güclü rəqabət yaratmır. Bu baxımdan Trendyol daxil olmaqla digər beynəlxalq ticarət şəbəkələrindən sifarişlərə qadağaların müəyyənləşdirilməsi məqsədə uyğun deyil. Azərbaycan liberal iqtisadiyyata malik ölkədir və bu sahədəki islahatlar da davam etdiriləcək. İslahatlarsa qadağalara deyil, birbaşa iqtisadiyyatın daha da ağarmasına ünvanlanıb.